Ərkəsə salam, kanalımıza xoş gəlmisiniz. Kanalımın dəyərli izləyiciləri, yağışlı bir gündür. Yağış ilə gözəl sakit-sakit yağırdı ki, adama xoş gəlirdi yağışın səsi. Düzdür, indi yağışı yağır, bir saatdan sonra gün çıxır, amma ki, yenə də olsun, bu qədər sakit yağırdı ki, yağışın səsi adama o qədər xoş gəlirdi ki, bəlkə də durub neçə dəqiqə yağışın səsinə qulaq asmışam da xoşuma gəlirdi yağışın səsi Bir dənə çolpa tutdum, kəsdirdim, təmizlədim. İndi axşam iftara pozbaş bişirəcəm. Bu çalpanı özüm saxlamışam. Keçən il toyuğum balaları idi. Bu il nədənsə heç almadım. Çünki həm əziyyətdir, əziyyət deyil, daha doğrusu qonşunun pişi balaca cücələri aparırdı. Ona görə həyətə çıxardan kimi bir də gördüm pişik gəldi, balaca cücəni tutub aparırdı. Ona görə əziyyətmə hayıfım gəldi. Dədim, "Əgər bu il alsam, bir az yekə çorpa alaram, həm yumurtasından ötəri, həm də ki Arada bucır kəsərəm, uşaqlar da yeyər. Bizim də uşaqlar xoşluyurlar ketchopçasının boz başını. Düzdür, mağazın çorbası da alırıq, amma ki mağazın çorbasının boz başını xoşlamırlar. Belə toxuya qoyub qızardanda xoşlarına gəlir. Mağazın çorbasının qızartmasını xoşluyurlar. Amma ki arada bir belə həyatda u çorpa olmayanda satın alırıq ketchopsa satın alırıq ki uşaqlar boz başını xoş deyirlər deyə. Ketcholpası alırıq, onları bozbaşını bişirməkdən ötürü. Düzdür, çox adam xoşlamır ketcholpasını bozbaşına, amma biz nədənsə çox xoşlayırıq. Doğradım, yudum yığdım qazana. İndi qoyacam qaynasın. O qaynancə mən də başqa işlərimi görüm, sonra yeməyimi bişirəcəm. Əti də qoydum qaynamağa. Yoldaşım da mağazina getmişdi. Bir iki dənə ərzaq var idi. Bunları alası idi, alıbдым. Mən də mayonezlə qaraq təhvirlmişdim. İstəyirəm paytaxt salatı edəm. İndi aldıqlarımı yerləşdirim, daha sonra keçəm salatımı hazırlamağa. İndi də salatı hazırlayiram. Mən salatın kartoşkasını heç vaq qaynatmıram. Çünki qaynadıb doğrayanda əzilir. Yəni mən mən qoştamıram ocaq. Düzdür, eləyənlər də var. Mən həmişə bu, bu qaydada edirəm. Halqa-halqa doğrayıram. Sonra onu kubik formasında doğrayacam. Kubik formasında doğrayıb hamısını eyni qayda ilə yanıma da su qoyuram bir qabda. Doğradıqca suyun içinə yığıram ki, çünki kartof tez qaralır da suz qalanda qaralış, qaralmasın. Hamısını eyni qaydalarla doğrayıb, sonra duz əlavə edib qoyacam qaynamağa. Qaynayandan sonra aş süzəndə süzüb çay dəsmalımın üzərinə sərərəm ki, soyusun. Dis də biraz vaxt aparan bir şeydir, amma vaxt aparan olsa da salatda həm görkəmdə qəşəng olur, həm də ki dağılmır, əzilmir deyə xoşuma gəlir. Çoxu adam bu cür eləmir, hamı qaynadır. Yəni görünüşümdə qaynadır, sonra doğrayır. Mən həmişə bir şey bişirəndə, olsun salat, yemək, şirniyyat nəsa hazırlayanda ən çox həm çalışıram ki, dadı qəşəng olsun həm də ki görkəmi qəşəng olsun. Düzdür, paytaxt salatın dadı qəşəng olur. Hamma bilir bunu dadını. İndi mən də buzur doğrayıram ki, görkəmi də qəşəng olsun. Biraz əziyyətli bunu doğramaq, amma tez bişir. Onsuz kartoşka tez bişir. Belə də kubik-kubik doğrayanda daha da tez bişir. Şey. Kartuşkanın hamısını doğradım. İndi qoyum qaynasın. O qaynayınca mən də başqa ərzaqları hazırlayım. Kökü də heç vaq qaynatmıram yeni kartoşkanı doğradığım formada doğrayıb kubuk-kubuk sura qaynadıram. Köklən kartoşkanı həmişə paytaxt salatına bu qaydada doğrayıram. Kartoşka da pişdi, görünən qəşəngnə əzilmir, nə dağılmaz. Necə formada doğramışamsa, formada da qalır. Soyunu süzüb dəsmalın üzərinə sərirəm ki soyusun. Kökü də sərirəm ki kökdə soyusun, daha sonra salata hazırlayım. ərzaqları hazırladım. İndi də salatı hazırlayıram. Mən paytaxt salatına turşu xiyar vırmıram. Bir azca yumurtasını az elədim. Çünki yumurtanın rəngi çox sarı idi. Dedim birdən salatda çox sarı olar. Toyuğun döşətini qaynatdığım toyuğun döşətindən də götürdüm. Demək olar ki, artıq salatım hazırdır. öttəx salatına çox adam şüyüd yox, kişi niş vurur. Görmüşəm, amma ki yeməmişəm. Bilmirəm dadı necə olur. Mən həmişə şüyüd vururam. Həm dadında, həm də ki görkəmdə çox qəşəng eləyir şüyüd. Kişi nişi bilmirəm, çünki düzdü belə görmüşəm kimsə vuranda salata, amma yeməmişəm. Artıq salatımız da hazırdır. Çatdırdım salatı, yeməyi hazırladım iftarın vaxtına kimi. İftarımızında vaxtıdır. Hər bir kəsin etdiyi duaları, qıldığı namazı, tutduğu orucu Allah qəbul eləsin. Allah hər kəsin süfrəsinə açıq qazanını, qaynalar ruzisini pol etsin. Allah hər kəsin canını sağ eləsin. Əsas can sağlamlığıdır. Can sağ olandan sonra Hər bir şey öz yerinə tapır. İnşallah Allah hər kəsin canını sağ eləsin. Amin inşallah. İftarımı da açdım. Yoldaşım da çiyələk alıb gətmişdi. Düz çiyələk qəşəkl görmürdü. Görünüşü xoşuna gəlib almışdı. Amma çiyələyin dadı yox idi. 1 qram dadı yox idi ki, deyəsən ki bu çiyələkdir da. O qədər dadsız bir çiyələy idi. Amma görkəmdə çox qəşəkl görünürdü. Günlükdə bizdən bu qədər sevərək, bəyənərək istədiyiniz bir video olmuşdur. Kanalıma dəstək olmaq üçün kanalıma abunə ol, videolarımı bəyənməyi də unutmayın. Sağ olun, gələn videolarda görüşməğə qədər.